Salam əziz dostlar. Və bu ayda ulduzların bizə nə vəd etdiyini öyrənmək üçün sizinləyəm. Oktyabr ayında hər bürc üçün taleyin hansı sürprizlər hazırladığını görək. Bu ay bəzilərimiz üçün gözlənilməz keçə bilər. Çünki planetlərin düzülüşü həm çətinliklər, həm də fürsətlər yarada bilər. Amma narahat olmayın. Mən bu dəyişikliklərdə sizə kömək etmək üçün buradayam. Unutmayın ki, bu proqnozlar ümumi xarakter daşıyır və hər kəsin təcrübəsi fərqli ola bilər. Daha dəqiq məlumat üçün günəş və ya yüksələn bürcünüz haqqında ətraflı oxuya bilərsiniz. Əziz qoçlar, oktyabr ayı karyeranızda cəsarətli addımlar atmaq üçün sizi enerji ilə dolduracaq. Yeni imkanlar sizi gözləyir, amma təşəbbüskar və aktiv olmalısınız. Həddindən artıq özünə inamlı olmayın. Maneələr ola bilər, uğur üçün strateji düşünmək və praktik olmaq vacibdir. Pul məsələlərində ehtiyatlı olun və düşünülməmiş investisiyalardan çəkinin. Əziz buğalar, oktyabr ayı ailə və ev həyatı ilə bağlı olacaq. Sevdiklərinizlə vaxt keçirmək, evinizdə rahatlıq və harmoniya yaratmaq istəyəcəksiniz. Bu, həmçinin özünüzə qayğı göstərmək və istirahət etmək üçün ələ zamandır. Maddi cəhətdən ehtiyatlı olun və böyük xərclər etməyin. Əziz əkizlər, oktyabr ayı sizin üçün sevgi və münasibətlər ayıdır. Subaysınızsa, bu ay yeni biri ilə tanış ola bilərsiniz. Mövcud münasibətlərdə olanlar üçün isə bu ay əlaqənizi möhkəmləndirmək üçün əla bir zamandır. Mübahisələri səbirlə və anlayışla həll edin. Əziz xərçənglər, oktyabr ayı sağlamlığınıza diqqət yetirin. Stresdən uzaq durun və özünüzə qayğı göstərin. Sağlam qidalanın, kifayət qədər istirahət edin. Mənfi düşüncələrdən qurtulmaq üçün meditasiya edin. Əziz şirlər, oktyabr ayı iş həyatınızda böyümə və tanınma gətirir. Zəhmətinizin nəticəsini görəcəksiniz. Layihələrdə liderlik etmək üçün əla zamandır. Amma uğurunuzun başınıza vurmasına imkan verməyin. Təvazökar və başqalarına qarşı hörmətli olmaq vacibdir. Çünki bu, gələcəkdə daha da böyüməyinizə kömək edəcəkdir. Əziz qızlar, oktyabr ayı öyrənmək şəxsi inkişaf üçün əla zamandır. Yeni bacarıqlar öyrənin, yeni hobbilərə başlayın. Bu, həmçinin özünüzü təhsil və ya səyahət yolu ilə inkişaf etdirmək üçün əla zamandır. Maraqlarınızı təqib edin və yeni fikirlərə açıq olun. Əziz tərəzilər, oktyabr ayı maliyyə məsələlərinə diqqət yetirməyinizi xatırladır. Xərclərinizə nəzarət edin və lazımsız alış-verişlərdən çəkinin. Bu, büdcənizi planlaşdırmaq üçün əla bir zamandır. Yeni pul qazanma yolları axtarın. Əziz əqrəblər, oktyabr ayı sizin üçün şəxsi dəyişim və inkişaf üçün güclü bir zamandır. Özünüzü daha dərindən tanımaq və dəyərlərinizi və məqsədlərinizi yenidən qiymətləndirmək üçün güclü bir istək hiss edəcəksiniz. Bu, sizi məhdudlaşdıran inanclardan və mənfi düşüncələrdən azad olmaq üçün əla bir zamandır. Özünüzə sadiq qalın və müsbət dəyişikliklər etməkdən qorxmayın. Əziz oxatanlar, oktyabr ayı sizin üçün macəra və kəşflər ayıdır. Yeni yerlərə səyahət etmək və yeni təcrübələr qazanmaq istəyəcəksiniz. Rahatlıq zonasından çıxmaq üçün əla fürsətlər yaranacaq. Dünyaya açıq olun və həyatın sizə təqdim etdiyi hər şeyi qəbul edin. Əziz oğlaqlar, oktyabr ayı iş həyatınızda çətinliklər yarada bilər. Amma ruhdan düşməyin. Çünki bu çətinliklər sizə öyrənmək və böyümək üçün dəyərli dərslər verəcəkdir. Səbirli olun və məqsədlərinizə doğru çalışmağa davam edin. Unutmayın ki, uğur tez-tez uğursuzluqlardan sonra gəlir. Əziz dolçalar, oktyabr ayı sizin üçün yaradıcılıq və yenilik üçün əla bir zamandır. Yeni fikirlər yaratmaq, yeni layihələrə başlamaq və fərqli düşünmək üçün güclü bir istək hiss edəcəksiniz. Bu, həmçinin özünüzü ifadə etmək və fərq yaratmaq üçün əla bir zamandır. Yaradıcılığınızın parıldamasına imkan verin. Əziz balıqlar, oktyabr ayı özünüzə qayğı göstərməyinizi xatırladır. Özünüzə vaxt ayırın, emosional olmayın. Meditasiya, yoga və rahatlama üsulları ilə məşğul olun. Sizi dəstəkləyən insanlarla əhatə olun. Və budur, əziz dostlar, oktyabr 2024 üçün astroloji proqnozunuz budur. Ümid edirəm ki, bu proqnoz sizə dəyərli fikirlər verəcək.
Ulduzların size yol göstermesine icazə verin. Taleyinizin yaradıcısı özünüzsünüz. Özünüzə və intuisiyanıza güvənin. Növbəti videoda görüşənə dək. Sağ olun.